44 günlük vətən savaşında torpağını canı bahasına qoruyan və uğrunda ən ali məqama, şəhidlik zirvəsinə yüksələn şəhidlərimizi sizlərə tanıtmağa davam edirik. Bu dəfə isə Kanal 13 olaraq Şirvan şəhərindən olan şəhid Həsən Həsənovun ailəsi ilə həmsöhbət olduq. Şəhidimizin mövlüdü günü onun xatirə löhvəsinin və bulağının da açılışı olub. Açılışda şəhər icra hakimiyyətinin nümayəndələri, şəhid ailələri, Qarabağ qaziləri və şəhər ictimaiyyəti iştirak etdi. Şəhidimizin anası deyir ki, Həsən onları şəhid olacağına hazırlayırmış və şəhid olarkən isə onu kədərlə deyil, sevinclə yola salmağını deyirmiş. Baxın, bizlər bu cür anasını özünün şəhidliyinə hazır edən oğulların, oğlunu vətən naminə qurban verən və vətən sağ olsun deyən anaların yaşadığı məmləkətin övladlarıyıq. Məzarı nurlu olsun vətən oğlu. Uğrunda canını fəda etdiyin torpaqlar indi azaddır. Bilirəm, gözlədiyin kimi gəlmədim. Ana, heç sən də gözlədiyim kimi qarşılamadın. Gülmədin, öpmədin, sarılmadın. Amma nə yalan deyim? Tabutuma sarılıp ağlayanda sanki ilə həmin an ruhum bədənindən çıxdı. Bayrağa toxunma. Qoy o dalğalansın. Məni öz örpəyinə büç. Ana. Həsən ol Həsənin yerdə iki balası qalır. Allahdan arzu diləyərəm ki, onun o iki balası Həsənin yerində bərqərar olsun. Həsən kimi igid, vətəninə, xalqına layiqli bir evlad olsun. Mən Həsənova Məryəm, şəhid Həsənov Həsən Rəhimoğlun anasıyam. Bugün ayın biri balamın cənnətdəki ilk mevlud günüdür. Balamın 30 yaşı tamam oldu. 27-si sentyabr balam birbaşa Füzuliyə müharibəyə getmişdi. Üç döyüş yoldaşlarıyla. Həsən əskərləri ilə vətənimizi qoruyub. Həsən mənim ilk evladım idi. Ayın biri mənim sevincli günümdür. Həsənə qucağıma almış. Həsən həm də bugün mənim kədərləndiyim gündür. Həyatımın ən kədərli günündür. Balamın bu dünyada yoxdur. Ayın ikisi balam Füzulidə şəhid oldu. Şəhadətə qovuşdu. Necə qəhrəman, igid evlad yetişdirdiyimə görə fəxr edirəm. Fəxr edirəm ki, mən Həsənin anasıyam. Sənin birbaşa Füzuliyə getib, 27-si birbaşa Füzuliyə. İlk döyüşlər olub Füzulidə, Hadrutda balam vuruşub. Füzuli uğrunda birinci medalı Vətən uğrunda, ikinci medal isə Füzuli uğrunda medalları aldı. Həsən tək özünü düşünməyib, əsgər yoldaşlarını da düşünüb və 44-45 əsgərin həyatını qutarıb, mühasirədən qutarıb balam. Balam öz canın qurban verib, heç vaxt heç nə danışmıyor. Bir onu deyirdi, ana özünüzə müğayət olun, biz yaxşıyıq. Yeməyim yaxşıdır, geyməyim yaxşıdır, yaxşıyıq, hər şey yaxşı olacaq. Heç vaxt demirdi ki, nədənsə narazı olur. Bir də deyirdim, amma elə şeyləri soruşmayın telefonda, lazım deyirik. Özünüzə müğayət olun, deyirdim, ay bala, biz arxadıyıq, siz özünüzə müğayət olun. Deyirdi, biz yaxşıyıq, yeməyimiz yaxşıdır, yatmağımız yaxşıdır, hər şey yaxşıdır. Mən həmişə demişəm, gör necə qəhrəman evlatlar yetişdirmişik ki biz. Müharibənin içində, güllə, minamatın içində bizi düşünüblər. Atasın, anasın, yoldaşın, evlatların düşünüblər ki, süz yaxşıyım. Deyirdi, müharibənin içində bala sənsən, biz narahat oluq, biz yatmırıq. Deyirdi, narahat olma. Çox uzağı şəhid olacam. Həsən evdən çıxanda elə bir bilirdi ki, Həsən şəhid olacaq. O bilirdi və bizi hazırlamışdı. Ana, bilmək olmaz.
Mənim çoğulum müharibədə idi. Bir mə olmaz. Ya Rahim, mən şəhid olaram. Bax, ağlamadan, bizi qururla yola salırsan. Necə demişdi, elə də ol. Adını yaşatdığım, adını qoyduğum Həsən Zamal atalarına layiq evlad olarlar. Atalara kimi igid, qəhrəman olarlar. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Allah bütün analara, şəhid analara səbir versin, qazilərimizə şəfa versin. Mən Həsənov Həsənin yoldaşı, Həsənov Qəriyə. Mən yoldaşımla həmişə fəxr eləmişəm. Həm sağ olanda da, həm şəhid olduqdan sonra da. İnşallah bundan sonra da ömrümüzün sonuna kimi də fəxrlə danışıb, fəxrlə də yaşayacaq. Sırf ona layiq, onun adını uca tutmaq üçün. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mənim yoldaşım da onun içində olmaqla. Həsən həmişə döyüşdən zəng vuranda deyir, həmişə övladlarını, övladını soruşurdu. O böyük oğluma çox bağlı idi. Gedəndə mənə heç nə demədi. Qorxurdu körpəsini itirməkdən. Üzr istəyirəm. Mənə heç nə demədi. Mən axşam ora çatanda bildim ki, o döyüşdədir. O qəhrəmancasına şəhidlik zirvəsinə ucaldı. Onun tabutu evə gələndə mən hələ də inanmırdım. Mən onu görməmiş, onu dəfn elətdirmədim. Gördükdən sonra onu torpağa tapşırdım. Bundan sonra da onunla həmişə fəxr eləyəcəyik, fəxrlə danışacağıq. Nə yaxşı ki, onun kimi insan qabaşımıza çıxıb. Mənim yoldaşım olub, övladlarımın da atası olub. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qanlarımıza da can sağlığı versin ki, onun adına layiq yaşayaq.